Dəyişmək həyatın ritminə uyğunlaşmaqdır. Bu uyğunlaşma insanı axış halına, yaradıcı varlıq hissinə aparır. Hadisələr dəyişir, dünya dəyişir və insan dəyişmədikcə dünya ondan uzaqlaşmağa başlayır. Hərəkətsiz qalan su iyilənər. Dəyişməyən insan keçmişin versiyası ilə bu gün yaşamağa çalışan biridir. Sən eyni qalsan dünya ilə aranda uyğunsuzluq yaranacaq və bu uyğunsuzluq ya nevroz, ya depressiya, ya da boşluq kimi üzə çıxacaq. Bəzən insanlar problemlərin çoxluğundan şikayət edərlər. Halbuki problemlər sənin dəyişməyən versiyandadır. Əgər eyni düşünürsənsə, eyni hiss edirsənsə, eyni davranırsansa, eyni nəticələri alırsan, daxili ağrılar təkrarlanmağa başlayır. Eyni hiss, eyni vəziyyəti yenidən yaradar. Əgər düşüncəni və duyğunu yeniləməsən, həyatın səhnəsi yenilənməyəcək. Əgər ailədə sevgi, anlaşma, güvən yoxdursa, bu təkcə qarşı tərəfin problemi deyil. Əgər sən özünü dinləmirsənsə, başqasının səni anlamasını gözləməyin nəticəsiz qalacaq. Karyerada irəliləməyin üçün təkcə savadlı olmaq kifayət deyil. Sən liderlik enerjisinə keçməyi bacarmalısan. Təhsilə və öyrənməyə mane olan qorxudur, müqavimətdir, inanclarındır. İçindəki yetərsizlik yox olduqca akademik nəticələrin gözəlləşəcək. İntellekt ancaq azad zehində çiçəklənər. Biznesdə uğur yalnız istəklə yox, enerji və sistemlə baş verir. Sən dəyişdikcə müştərilərin, imkanların və gəlirlərin dəyişəcək. Pul sənə gəlmir, pul sənə cavab verir. Əgər sən özündə dəyər hiss etmirsənsə, pul səni seçməz. Ən güclü liderlər ən çox öz üzərində çalışanlardır. Əgər ətrafında daim eyni tip insanlar dolaşırsa, bu təsadüf deyil. Sənin enerjin, sənin kimlərlə rezonansa girdiyini təyin edir. Sağlamlığın və gözəlliyin səni qane etmirsə, bunun səbəbi içindəki emosional yük, bastırılmış duyğular və həyat enerjisinin tıxanmasıdır. Qumar, narkotik, telefon, yemək, münasibət asılılığı, bunlar problem deyil. Problem o boşluğu niyə daşımağındadır. Əsl həyat daxili dünyanın zənginliyinin xarici dünyaya axmasıdır. Mənəvi yüksəliş, öz reallığını dəyişmək, maddi inkişaf isə dəyişmiş reallığın açdığı yoldur. Ruhun yenilənəndə maddə formalaşır. Əgər səhər oyananda həyat sənə maraqlı gəlmirsə, problem həyatda deyil, emosional vəziyyətdədir. Sənin həyat eşqin, dəyişim cəsarətinlə düz mütənasib. Əgər özünə inanmırsansa, heç bir məqsəd sənə aid olmayacaq. Qorxuların səni saxlayırsa, səninlə irəliləmək istəyən həyat da dayanacaq. İnsanlarla ünsiyyətini dəyişmək üçün əvvəlcə özünlə necə ünsiyyətdə olduğunu anlamalısan. Sən dəyişdikcə sözlərin dəyişəcək və insanlar eşidəcək. İçimizdəki olmaq arzusu ruhun səsidir. Yenilənməyən insan bu səsi susturur. İnsan dəyişəndə təkcə həyatını yox, həm də kim olduğunu formalaşdırır. Dəyişmək mən kiməm sualının praktik cavabıdır. Çünki sən yeniləndikcə dünya sənə cavab verir. Sən dəyişdikcə qapılar açılır. Sən dəyişdikcə özünə yaxınlaşırsan. Əgər bu səsi içində duyursansa, əgər sən hiss edirsənsə ki, sən də dəyişməyə, sıçrayışa, yenilənməyə hazırsan, 15 apreldə başlayacaq NAT diploma dəyişim proqramı sənin üçündür. Bu proqram sadəcə yeni biliklərdən ibarət deyil, bu sənin yeni versiyanla tanışlıq yoludur. Sən də mənim kimi insanların həyatına toxunmaq və dəyişim sənətinə yiyələnmək istəyirsənsə, bu təlim sənin start xəttindir. Dəyişməyə cəsarət edən taleyini özü yazmağa başlayar. Fikirləriniz çox maraqlıdır.